Bismillahirrahmanirrahim. Eyyevettu ahadukum en tekune lehu cennetun min nekhil. Bəqərə suresinin 266-cı ayəsində Allah-u Teala bir məsəl vurur. Buyurur, siz beləncə sevərsizmi olsun həyatınız? Əvvəlcə bağız olsun, xurmadan, üzümdən, çaylar axsın o bağda. Özünüzün də oğladınız, balaca oğladınız olsun, zəif oğladınız olsun. Birdən bu vəziyyətdə bir küləyi əsə, isti külək, bağın hamısı yana. Beləncə bir zad istəyərsinizmi? Bu nəyə oxşadılır? Bir təfsirdə bəzi insanların riya əməlləri, riyakarlıq əməlləri. Məsələn, sədəqə verir riyakarlıqla, namaz qılır reklam olaraq, namaz və sədəqə və sair əməllər Allah üçün deyil. Bu riya oxşadılır, bu əməli yanmağa. Bir sıra təfsirlərdə ümumiyyətlə günah. Bəzən insan savab iş görər, salih iş görər, yaxşı iş görər, sonra günah eləyər, o günah gələr o əməlini, o bağını, o ağaclarını, o gözəl zəhmət ilə çəkdiyi bağları yandırar. İnsan aqibətinə fikirləşməlidir. Bəzən insan bir sıra günahlarla geçmiş abrısını tam aradan aparar. Bəzən insan yığdığı zəhmətlərini bir sıra xətalarla, bir sıra günahlarla, bir sıra hərəkətlərlə aradan aparar. Ona görə oxşatmaq bu ayədə əsli mənası insanın aqibəti xeyr olmaqdır. İstərsə riya mənası olsun, İstərsə günah mənasında olsun, Allah-u Teala oxşadır ki, riya yandırandır əməlləri, günah yandırandır zəhmətləri və insan əli boş qalar. Esselamu aleykum və rəhmətullah və bərəkət.